Hemen abi hoş gelmişsin. Tanım ay Füzuli. Tanım ay Füzuli. Ağır geldi Füzuli'nin de gördüm. Hakikaten adam görende hem sevinir hem kövrelir. Buna bak ey. Bura aeroport, yani bilirsin de benim kendim bu bura. Elə Qabaq köyün aeroportu burada olubdur. Öpürəm, Allah bize kismet eləsin. Təmiz gedək o Füzulinlə özünlə iştirak eləyək. İndi yəqin ki gedəcəyik tezliklə. Öpürəm. Öpürəm ay Füzul. Həqiqətən. Kövrət. Uzalı qalıbdır əl səndən ötürü. Qürbətə qalıbdır yüz əlim məni. Kəzər boğzumda. Yeah.